Əhaliyə havayla bağlı qəti xəbərdarlıq edildi. Xəbərə keçməmişdən əvvəl kanalımıza abunə olub videonu like etməyi unutmayın. Avqustda 43 dərəcə isti olacaq. Azinformasyon məlumatına görə bu barədə Milli Hidrometeorologiya Xidmətinin hava şəraiti haqqında yaydığı xəbərdarlıqda bildirilib ki, avqust ayında havanın orta aylıq temperaturunun iqlim normasına yaxın bəzi yerlərdə isə bir qədər yüksək olacağı gözlənilir. Bölgələrdə də havanın maksimal temperaturu iqlim normasına yaxın olacaq. Yaxın 2-3 gün ərzində isə bölgələrdə yağıntılar iqlim normasına yaxın olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin iyulun 31-i saat 21:00 olan məlumatına əsasən Daşkəsən, Gədəbəy, Altıağac, Qubaqusar, Xaltan, Qrızda şimşək çaxıb, arabir yağış yağıb, Qrız və Ləzədə leysan xarakterli intensiv olub. Demokrat az xəbər verir ki, bu barədə Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. O qeyd edib ki, yağıntının miqdarı Ləzədə və Qrızda 42 mm təşkil edib. Qərb küləyinin sürəti Şamaxıda 16 metr saniyəyə çatıb.